Filologiya elmləri doktoru, Milli Elmlər Akademiyasının Akadem Kitab İdarəsinin direktoru Əliağa Cəfərovun adı elmi ədəbi camiədə hörmətlə çəkilir. Xocalı faciəsinə həsr olunmuş Qırğın, Bəlalı dağlar, Puç olmuş arzular romanları onu sevilən nasir kimi tanıtdı. Bu əsərlər onun vətəndaşlıq mövqeyi kimi də qiymətlidir. Alimin namizədlik dissertasiyası tarixlə bağlıdır. Eyni zamanda filologiya üzrə doktorluq müdafiə edib. Yəni elmi və bədii yaradıcılığı çeşidli və əhatəlidir. Əliağa müəllim, ilk öncə sizi tarixçi kimi dindirmək istəyirəm. Çünki ilk elmisiniz, namizədlik dissertasiyanız tarixlə bağlıdır. Zəngəzurun tarixi ilə bağlı bir qədər gəzişərdik. Mənim yaradıcılığıma göstərdiyiniz diqqətə görə sizə təşəkkürümü bildirirəm. Mən əvvəlcə tarix elmlər namizədi kimi tarix üzrə müdafiə eləmişdim. O vaxtı Sovet dönəmində Moskvada Mətbuat Akademiyası aspiranturasına qəbul olub və orada müdafiə eləmişdim namizədlik kimi tarix elmlər namizədi. Və düzdür, ixtisasım tamamilə tarix olsa da seçdiyim mövzu Azərbaycanda kitab ticarətinin meydana gəlməsi və inkişafı, yəni kitabşünaslıq üzrə namizədlik işidir. Əlbəttə ki, o da tariximizin araşdırılmamış bir səhifəsi idi ki, mən bu sahəyə necə deyirlər, diqqət yetirmişdim, bu sahəyə müraciət eləmişdim. Zəngəzur mövzusu mənim üçün aktual mövzudur. Bizdə Sövdəgar müəllim var, özü Zəngilandandır. O qalın bir kitab yazdı. Zəngilanda baş verən, Zəngəzurda baş verən tarixi faciələrdən verdi. Mən də onu redaktör elədim. Azərbaycan Milli Elmlər Akademiyasının Nəsib Maddə Dilçinin üstündə bir toponimika şöbəsi açıldı. Bax, bu şöbədə bizim əsas fəaliyyət sahələrimizdən biri Qərbi Zəngəzurla bağlı materialların toplanmasıdır, toponimlərin toplanmasıdır. Bu Zəngəzurla bağlı, bu bizim strateji bir nöqtəmizdir. Siz hamınız bilirsiniz ki, zamanında bu torpaqlar Qərbi Zəngəzur, Şərqi Zəngəzur hamısı bizim olub. Alimlə ilk söhbətimizə tarixi kimi başlayırıq. 30 il erməni işğalında olan yurdu, obası, doğulduğu Əliqulu uşağı barədə söhbət qəhrəmanımın ürəyincə oldu. Çünki nə qədər bəşəri hisslərdən danışsaq da, ilk ayağını bastığın torpaq daha çox çəkir adamı. Qubatlı'nın Əliqulu uşağı kəndini özünün qibləsi bilir. Əliağa Cəfərov. Zəngəzur ölkəmizin Azərbaycan tarixində böyük əhəmiyyət, böyük rol oynamış bir ərazidir və bizim dədə-baba torpaqlarımızdır Zəngəzur. Baxmayaraq ki, sonra 150 il bundan qabaq ermənilər kütləvi sürətdə köçürülüb Zəngəzurda yerləşdirildilər. Amma bu vaxta qədər Zəngəzur torpaqlarında həmişə bizim babalarımız yaşayıblar. Orada Azərbaycanın tarixini yazıblar o ərazilərdə. Təsəvvür edin ki, məsələn, indiyə kimi deyilməmiş bəzi faktlar var ki, bu faktlar araşdırılmalıdır. Məsələn, bizim ərazimizdə, mənim doğulduğum kəndin ərazisində Cavanşir türbəsi var. Hansı kənddir? Əliqulu uşağı kəndində, bizim yazı düzü deyilən ərazidə bir Cavanşir türbəsi var idi və bu türbəni gecə ilə ermənilər 60-cı illərdə gəlib dinamit qoyub partlatdılar. Bunların nə qədər gələcəkdə böyük planların artıq qurmuşdular və o qalanı da yerdi, dibli məhv elədilər ki, bilinməsin ki, burada Azərbaycan torpaqlarıdır. Və burada bir çox toponimlər var ki, bu torpaqların həqiqətən də qədimdə bizim Azərbaycan torpaqları olmağıyla bağlı yüzlərlə, minlərlə toponimlər var. Bizim kəndin yuxarı yazı düzü hissəsində bir ərazi var, ora Koroğlu tapı deyirlər. Deməli, Koroğlunun özü də, necə ki biz sübut eləmişdik ki, Koroğlunun Çənlibeli, Ağrıdağ ərazisində, Ağrıdağın ətrafında olub və Ağrıdağa oradan da elə böyük bir məsafə deyil. Güman eləmiyorlar ki, Koroğlu bu ərazilərdə döyüşüb. Azərbaycanın ən ucqar kəndi olan Əliqulu uşağı Bərgüşad çayının sol sahilində, dağların əhatəsində yerləşir. Kənd coğrafi cəhətdən çox əlverişli bir mövqedə, yazı düzündən aşağı uzanan dərələrin qovuşan yerində, axar-baxarlı, güllü çiçəkli, bağlı-bağatlı bir vadidə salınmışdı. Ətraf kəndlər arasında ən böyük əraziyə malik olan bu kənd bir tərəfdən Ermənistan ilə, digər tərəfdən Dovudlu, Gürcülü, Qundanlı, Teymur Müskanlı,
Məlikəhmədli kəndləri ilə əhatə olunmuşdu. Bizim ata-baba kəndimiz Əlqulu şahının qonşuluğunda bir neçə kəndlər olub ki, indi hal-hazırda o kəndlərin heç yeri də yoxdur. Məsələn, orada Quşçular kəndi olub, orada Aynaqlı kəndi olub. O kəndlərin hamısı ermənilərin hücumu nəticəsində 18, 19, 20-ci illərdə o kəndlərin insanları uşaqdan böyüyə məhv edilib ermənilər tərəfindən və o kəndi siliblər yer üzündən. Sadəcə o kəndlərin adları və bir balaca hardasa baxanda görünür ki, burada yaşayış məskəni olmağı haqqında bəzi nişanələr qalıbdır. Bəzi adları da çox maraqlıdır, çox doğma adlardır. Bəli də bu türk toponimlərdir bunların hamısı. Öz doğma adlarımızdır. Əlbəttə ki, bir kəndimizdə olub, ondan yuxarıda Dovudlu kəndi ilə üzbəüz o kənd haqqında o böyük bir tayfadır. Tayfa demək olar ki, Azərbaycanın hər yerinə yayılıbdır. Sofulular. Bir də Sofulu kəndi olub orada. O Sofulu kəndi də yenə həmin demək olar ki, taleyini yaşayıb. Həmin dövrlərdə Sofulu kəndi də məhv olub orada. İnsanları daha doğrusu məhv eləyib, kəndləri isə darmadağın eləyib, yandırıb məhv eləyiblər kəndlərimizi də. Bizim kəndimiz özü tarixdə 3 dəfə yandırılıb ermənilər tərəfindən. 1905-ci ildə, 1918, 19-cu illərdə insanlar kənddən qaçıb canını qurtarmayan məhv öldürüblər və kəndi talan eləyəndən sonra lazımlı şeylər aparıb qalanları da yandırıblar və kənd insanlar yenidən qayıdıblar, kəndlərini bərpa eləyiblər. Və sonuncu dəfə 91, 92, 93-cü illər ki, Qarabağ hadisələri zamanı yenə 93-cü ildə bizim kəndi yenə də rayonun o biri kəndləri kimi yenə də od vurub yandırmışdılar və yandırıblar. İndi kəndin özündə xarabalıqları qalıb. Evlərin heç biri salamat qalıb. Bir dənə daş üstə demək olar ki, kənddə qalmayıbdır. Böyük kənd idi, Məliqulu uşağı kəndi. Bəli, demək olar ki, o ərazidə sahəsinə və kənddə insanların sayına görə ən böyük kəndlərdən biri idi. Əvvəlki illərdən tutmuş ta indiyə qədər, son dövrlərə qədər təxminən 150 ev var idi. Bilirsinizmi, dağ kəndi üçün 150 ev heç də az deyil. Dağlardan gururlu nelerden nurlu babalarda Mən Bakı Dövlət Universitetinin professoram, biz mövzular veririk, dissertasiya mövzuları veririk. Bizi daha çox maraqlandıran o aktual mövzulardır. Aktual mövzular nədir? Xalqımızın son vaxtlar yaşadığı tarixi faciələrin ədəbiyyatda əksi. Bax, bunu hazırki ədəbiyyatımızda ən yaxşı əks etdirən Əliağa müəllimdir. Təsəvvür edirsiniz, romanlarında, bax, romanların ardına stent yaradır, baxın, qırğın. Nədir, bu faciələr hətta gedib Türkiyədə çap olunubdur. Bilirsiniz, hər bir şairin yazısının bir poetik duyumu var. Tutaq ki, mən satiradan, yumordan yazıram. Əliağa müəllim o qədər vətənpərvər adamdır ki, o elinə, obasına o qədər bağlı adamdır ki, o faciələrə biganə qala bilməzdi. Cənab Ali Başkomandanın rəhbərliyi altında Qarabağ torpaqları azad olundu. Torpaqlarımız tamamilə azad oldu işğalçılardan. İndi hər yerdə dinc quruculuq işləri gedir, böyük şəhərlər salınır, Ağdam, Füzuli, Cəbrayıl, Şuşa yenidən bərpa olur. Elə də biz güman edirik ki, yaxın vaxtlarda Qubatlının inşasına başlanılacaq, yenidən qurmasına başlanacaq. Ancaq burada məni bir məsələ maraqlandırır, bir məsələ məni narahat eləyir, tək məni yox, ümumiyyətlə rayon əhalisinin hamısını. Kəndlərin birləşdirilməsi məsələsi hal-hazırda Qubadlı rayonunda gündəmdədir və bu da hamını çox narahat edir. Bilirsinizmi, Qubatlının ərazisi çox dağlıq ərazidir və burada elə bir ərazi yoxdur ki, orada 3 kəndi birləşdirib bir yerdə böyük bir qəsəbə salasan. Qəsəbədə salmağa yer yox, çünki dağlıq ərazidir. Hamının istəyi odur ki, insanlar hamısı öz dədə-baba kəndində yaşasınlar.
Necə ki, Azərbaycanımız şimali, cənubi Azərbaycana bölünür. Eyni zamanda onun bir parçası olan Zəngəzur torpağı da Şərqi və Qərbi Zəngəzur adı ilə iki hissəyə bölünür. Şərqi Zəngəzur Azərbaycan Respublikasının sərhədləri daxilindədir. Ancaq Qərbi Zəngəzur isə Qərbi Azərbaycanın ərazisində, daha doğrusu indiki Ermənistanın sərhədləri daxilindədir. Bilirsinizmi, bu taleyin Azərbaycanlıların taleyidirmi deyək, nədir? Bizim elə bir ki, payımıza düşüb, dünyada elə bir ölkə qalmayıb ki, iki hissəyə parçalansın və bunlar birləşməsinlər. 1828-ci Türkmənçay müqaviləsindən sonra o tarixin o səhifələrini çox yaxşı bilirik ki, orada da yenə Azərbaycan xalqının başına açılan bu oyunlar nəticəsində Ara çayı sərhəd olmaqla Azərbaycan iki yerə bölündü, Şimali və Cənubi Azərbaycana. Və bu Azərbaycanın parçalanmağı əlbəttə yenə də siyasətə xidmət edirdi. Dövlətlərin böyük dövlətlərin marağı çərçivəsində olduğuna görə Azərbaycan belə parçalandı. O cümlədən də Zəngəzur da. Zəngəzurun iki hissəyə bölünməsi bu yaxın dövrlərin söhbətidir. Əlbəttə bu Zəngəzur bir vaxtıyla bir olmuşdur. Sadəcə Ermənistana torpaqlar hədiyyə olunanda o torpaqlar Zəngəzurda Şimali Zəngəzur, Qərbi Zəngəzur kimi bu hissədə belə ayrıldı, bu cür qaldı. Yəqin ki, çox çəkməz bu torpaqlarımız hamısı birləşəcək. Yaxın müddətdə biz əlbəttə ki, birinci gözlədiyimiz Zəngəzur torpaqlarının Azərbaycana birləşdirilməsidir. Mən bu cürdə qəbul edirəm və mən bunu bütün xalqımız adından da olmasa da öz adımdan da deyirəm ki, Zəngəzur tez-gec birləşəcək və o ərazi Azərbaycan birbaşa Naxçıvanla da əlaqəsi yaranacaq, Azərbaycan daha bütövləşəcək. Milli dövlətimiz Xalq Cümhuriyyəti dövründə böyük bir səhvə yol vermişdi. O vaxt İrəvanı vermişdi ermənilərə. Ondan sonraki dövrlərdə Zəngəzur verilmişdi. Bu tarixi səhvin altında biz bugün də yaşayırıq. Ancaq o torpaqlar bizimdir. Amma bugün yaddaşımızda qalır. Bilirsiniz ki, insanlar harada yaşayıblarsa, hara köç ediblərsə, onların tarixi yaddaşında qalan bax onların toponimləri. Allah rəhmət etsin, Budaq-Budaq o. Budaq-Budaq o deyir ki, nə qədər ki o torpaqlar bir coğrafi qeydiyyata almayıb, o səninki deyil. Ancaq elə ki o alındı, ancaq onun mənasını bilməyəndə o torpaqların, toponimlərin, yaşayış yerlərinin, hidronimlərin, o torpağın dili onda laldır. Bax, bu Zəngəzur biz həmişə belə xatırlayır. Zəngəzur deyəndə də gözümün qabağında bir Əliağa Cəfərlinin böyük bir monumental bir cüssəsi gözümün qabağında dayanır. Çünki bilirsiniz, adətən bu elm adamları, dili ilə əməli düz olmayan adamlar bizə çox böyük ziyan vururlar. Mən tanıdığım Əliağadsa, mən tanıdığım o Zəngəzurun suyundan içəyib, Qubatının suyundan içəyib, dostuna, yoldaşına, tanışına, əyalına, ailəsinə həmişə diqqətli olub. Həmişə hörmətlə yanaşıb, o cümlədən bizim belə dostumuz olması haqqında həmişə mən fəxr edirəm. Onun əsərlərində o qırğınlar, o faciələr, o qaçqın həyatı o qədər reallığı ilə öz əksini tapıb ki, hətta o personajların adlarını belə dəyişməyib. Tutaq ki, o Xocalı qırğınından yazır, həmin faciələri yaşayan adamları adı ilə verir. O faciələrin dramatizmindən yazır. Onların keçirdiyi o duyğulardan yazar. Bu xalqımızın faciəsidir da. Bəli, bütün o Abdullah Şaiq deyirdi, həpimiz bir günəşin zərrəsiyik. Folklorşünas Əhliman Axundovla bağlı rəğbətlə danışırsınız yazılarınızda. Onun haqqında yazdığınız nağıllardan çıxan Ömür adlı yazınız Əhliman Axundovun ruhuna hörmətlə, sayğı ilə doludur. Rəğbətiniz hardandır Əhliman müəllimə? Çox maraqlı məqama toxundunuz. Azərbaycan folklorşünaslığının görkəmli nümayəndəsi, onun yaradıcılarından biri də dahi folklorşünas Əhliman Axundovdur. Əhliman Axundova biz Əhliman əmi demişik həmişə. Bizim böyük nəslimizin, Alıbəylilər nəslinin böyük nümayəndələrindən biridir. Əhliman Axundovun babası
Axund Səfər 1872-ci ildə hələ Əliqulu kəndində böyük bir mədrəsə yaratmışdı. Axund Səfər özü Qumda, Məşəddə oxuyub gəlmişdi və çox savadlı bir axund idi. Və o ərazinin demək olar ki, bütün ərazidə baş verən hadisələrə birbaşa axund kimi müdaxilə edə bilirdi və çox məsələləri o həll edə bilirdi axund kimi. Və onun yaratdığı mədrəsənin üzərində daha doğrusu 2 mərtəbəli, indiyə kimi onun bir mərtəbəsi durur. Kənddə bir məscid tikdirmişdi. Məscidin aşağısında mədrəsə idi, yuxarısı məscid idi. 1920-ci ilə qədər ta ki Axund Səfər rəhmətə gedəndən sonra onun oğlu Molla Əli həmin o mədrəsənin fəaliyyətini davam etdirdi. Rusların deməli siyasəti ilə bağlı Azərbaycanın bir neçə məntəqəsində Qazax, Gəncə, məsələn Zəngəzurda da, eləcə də Əliqulu kəndində Rus tatar məktəbləri açıldı. Bu Rus tatar məktəbləri həqiqətən də Azərbaycan ziyalıların həyatında böyük rol oynadı. O böyük ziyalılar yetişdirdi bu Rus tatar məktəbləri. Çünki dağ kəndində, dağda yaşamış insanlar birdən-birə savad almağa, necə deyərlər, imkanına malik olmuşdular və bundan da dəyərli istifadə elədilər. Bir çox bizim dəyərli dövlət xadimlərimiz məhz bu Rus tatar məktəblərini bitirmişdilər. Əhliman Axundovun atası Molla Əlini deməli məktəbə şəriət müəllimi təyin edirlər. Və 2015-ci ildə biz kənddəki Rus tatar məktəbinin 100 illiyini qeyd eləyən zaman və mən arxivlərdə axtarış aparan vaxtı və arxivdə Molla Əlinin həmin məktəbə, Əliqulu Rus tatar məktəbinə şəriət müəllimi təyin olunmağı haqqında materiallara rast gəldim. Və o materialları mən götürdüm və kəndin 100 illiyinə həsr olunmuş kitab ki, mən kitab yazıb hazırladım və bu kitabda o materiallardan istifadə elədim və tək o materiallar yox, bir kəndin ümumi toponimləri haqqında materiallar, orada kəndin yaşayan insanların məişəti, kəndin ziyalıları, orta kənd sonradan ki 15-ci ildən sonraki dövrdə Sovet hökuməti qurulanda həmin Rus tatar məktəbi artıq çevrilmişdi 8-lik məktəbə və 1934-cü ildə kənddə yeni orta məktəb binası tikildi. Rayon üzrə ən belə müasir formalı bir məktəb tikildi və orta məktəb statusu verildi belə. Həmin orta məktəb də indiyə kimi fəaliyyət göstərir. Baxmayaraq ki, kənd özü olmasa da həmin orta məktəb indi fəaliyyətini Sumqayıt şəhərində davam etdirir. Və orada da əsasən elə kənddən çıxmış kəndin sakinlərinin müəllimləri orada və şagirdlərimizə dərs verirlər. Əhliman Axundov özünün fəaliyyəti dövründə Azərbaycan folkloruna o qədər böyük xidmət göstərmişdi ki, onun tərtib elədiyi 5 cildli Azərbaycan dastanları, 5 cildli Azərbaycan nağılları, Azərbaycan folklor antologiyası özünün yazdığı 2 cildli, 1965-ci ildə özünün xatirələrini yazmışdı. Ancaq bu xatirələri müəyyən müddətdə Sovet hökumətinin dövründə çap eləməyə imkan vermədilər. Və bu xatirələrində o göstərir ki, 250-yə yaxın kitab yazıbdır. Və o kitablar yəqin ki, arxivlərimizdə, kitabxanalarımızda var. Onların bəzilərini mən tapıb sonradan özüm onları çapa hazırlayıb çap eləmişəm. Yəqin ki, bundan sonra da yerdə qalan kitabları axtarışı ilə məşğul olacağı. Sözümü nəyə gətiririm? Mən Əhliman Axundovun xatirələrində nə üçün o kitabı, onun xatirələrim kitabı çap olunmamışdı. Ermənilər gündə deyir, bir Azərbaycanlı başı kəsirlər. Amma heç birinə qaşın üstə gözüm var deyən yoxdur. Hələ o vaxtdan bu onlar siyasət yeridirlər. Buna görə çap elətdirənmədiniz. Hə, tək ona görə yox. Həm də orada bir başqa bir faktdır. Göstərir ki, ermənilər neçə illərdir böyük yuxu, bir xülya ilə yaşayırlar ki, Qarabağda Ermənistanındır, Naxçıvan da Ermənistanındır. Gülünc bir xülyadır ki, bunlar bu fikrə düşüblər. Təsəvvür, bunu o vaxtda demək çox çətin məsələ idi. Allah rəhmət eləsin. O xüsusiyyətlərinə görə kitabı icazə verməmişlər çap olunmağına, amma biz çap elədik. Allah canını sağ eləsin ki, onu eləmişsən. Böyük ziyalısı da Azərbaycanın tək Əliqulu uşağının yox, Qubatının yox, bütöv Azərbaycanın mənəviyyatına işləmiş adamdır. Bəli. Nə vaxtsa müsahibələrinin birində müxbirin qələm nədir sualına belə cavab verib. Qələm qədər ağır bir yük yoxdur. Bir dəfə onu əlimdən yerə qoydum,
sonra qaldırmaq çətin olur. Qələm haqqında bu cür düşünən qələm adamı heç vaxt boşuna əlinə qələm götürməz. Bu sözə məsuliyyətdən, onun qədrini uca tutmaqdan gələn bir ləyaqət hissidir. Necə ki, Əliağa Cəfərov bu ucalığı daim özünə həyat kredosu bilib. Bu qələmin ağırlığını necə yozursunuz? Nədir qələm ağırlaşdıran? Qələmin ağırlığı nə deməkdir? Qələm özü sadəcə yüngül bir şeydir, bir neçə qram ağırlığın. Ancaq qələm eləyən insanın zehnidir, insanın beynidir, insanın şuurudur, insanın düşüncəsidir. Və əgər insanda o ağır düşüncə, özünün necə deyərlər, təsvir eləmək qabiliyyəti, müşahidə qabiliyyəti olmasa o qələmi o qaldıra bilməyəcək. Qələm həqiqətən də ağır bir şeyə çevriləcək. Ona görə də insanın hər şeydən əvvəl insanın xüsusiyyətləri olmalıdır. Yazıçılıq çətin bir peşədir. Yazıçılıq ağır bir peşədir. Yazıçılıq, təsəvvür edirsinizmi, ümumiyyətlə incə sənət sahəsində işləmək, incə sənətlə, şairliklə, poeziya ilə məşğul olmaq, ümumiyyətlə yaradıcılıqla məşğul çox ağır bir şeydir. Və bunların hamısının bütün ağırlığın yükü gəlir, düşür qələmin üstünə. Və o yükü qələmin üstünə düşəndə o yükü qələmi qaldırmaq çətindir. Yaşa, çox sərrast cavab verdik. Alim, yazıcı, kitabçı kimi tanınan, ömrünü bu müqəddəs sənətə həsr eləyən Əliağa Cəfərov bu halal hümmət yolda qürurla addımlamaqdan bezib usanmır. Bu yolun çətinlikləri çox, təminatı az olsa da, elm, söz fədailəri zərrəcə istiqamətini dəyişməz. Əbədiyyət ünvanına düz gedərlər. Kaş ki bu əzabkeşliyi duya, qiymətləndirə bilə yurtdaşlarımız. Bu günəş yolçularına bundan böyük mükafat ola bilməz. Məhəmməd Peyğəmbərin məşhur kələmi var ki, alim öldü, aləm öldü. Yaxud Şeyx Nizamidə belə bir misra var ki, hamıdan ucadır alimin yeri. Öyle. İndi necədir alimin yeri? Bilirsiniz, alim öz zehni ilə, öz elmi ilə fəaliyyət göstərən bir adamdır. Bu fiziki iş görüb, gördüyü işlər, məsəl üçün fəhlə ya başqası gördüyü işin müqabilində deyir ki, məsələn, mən bu bir maşın daşı sənsin, daşıyıb boşaldaram, mənə 50 manat ver. Amma alim bunu deyə bilmir. Alimin axı öz zehninin ortaya qoyur və bunun dəyəri milyonlarla da ölçülsə də belə, amma hər hansı bir təşkilatda işləsə, aldığı minimum əmək haqqıdır. Elədir. Və bu minimum əmək haqqı alimə o imkanı yaratmır ki, daha necə deyirlər, məhsuldar işləsin. Daha qayğılardan uzaq olsun. Bəli, alim, yaradıcı adamlar ümumiyyətlə qayğılardan uzaq olmalıdır ki, o yaradıcılığını daha yaxşı inkişaf elətdirə bilir, daha yeni fikirlər deyə bilsin, yeni kəşflər eləsin, yeni kitablar yazsın. Bunun üçün ancaq alimə şərait yaratmaq lazımdır. Özünüzü daha çox hansı hesab edirsiniz? Alimmi, yazıcı-mı, yoxsa kitab təbliğatçısı-mı? Maraqlı sualdır. Mən özümü kitabda tapmışam və bunun bünövrəsindən qoyulub. Mən özüm Ziyalı ailəsində böyümüşəm. Atam 45 il müəllim işləyibdi. Eləcə də anam kəndimizdə olan böyük bir kitabxananın müdiri idi. Kitabın içində olmuş. Bəli, bizim aldığımız tərbiyə kitablardan olub. Ev, ailə, valideyn tərbiyəsi bir yana olubsa, bir yanında da bizim oxuduğumuz kitabların tərbiyəsi olub, mütaliənin. Ailədə 5 uşaq olmuşuq və 5-imiz də Bakı Dövlət Universitetini bitirmişik. 5-inin içərisində 4-ü şairdir, yazıcıdır, elmlər doktorudur və mən bunun birbaşa səbəbini ancaq o kitablarda görürəm, o ki, oxuduğumuz, o mütaliədə görürəm. Və sözümü ona gətirirəm ki, mən bütün alimliyimi də, kitabşünaslığımı da, yazıçılığımı da hamısının bünövrəsini o mütaliədən, o kitablardan görürəm. Və ona görə deyirəm ki, bütün hər bir mənim həyatımın hər bir addımı kitabla bağlıdır. Əlbəttə, əgər o kitablara sevgi, məhəbbət olmasaydı, o geniş mütaliə olmasaydı, mən kitabşünas da ola bilməzdim. Kitabşünas alim kimi, elmlər doktoru da yəqin ki, ola bilməzdim. Eləcə də yazıcı kimi fəaliyyət göstərib 15-ə yaxın roman müəllifi də ola bilməzdim. Və eləcə də elmlər doktoru kimi yetişə də bilməzdim. Mən ancaq bütün fəaliyyətimi kitablarla bağlayıram və kitablarda görürəm. Əliağa mənim tarixçəsi mənim gözümün qabağındadır. Çünki o bizim onunla bir 4-5 il fərqimiz olsa da, ancaq mən onu çox yaxşı tanıyırdım. Əvvəla o naşirlik fəaliyyətində mən yaxşı tanıyırdım ki, o Çıraq nəşriyyatının uzun müddət
işlədib və bu yaxşı kitablarla tanış olub. Ancaq heç o maraqlı burasıdır. O kitabı gəlməmişdən qabaq texniki sahədə məşğul olub. Bir texnikumda hətta işlemi görə qutarıb, Sumqayıtda zavodda işləyib, bir zəhmət həyatı keçirib. Zəhmət həyatı keçirən insanlar keçmişin heç vaxt unutmur, gələcəyi bir xoş günlə, gülər üzlə bütün zəhmətinin acısını, sevincini yaşayırlar. Baxın, Əliağa mənim texniki işdən savayı kitablara vurmur. İndi maraqlı bir ki, mən bildiyim Bakı Dövlət Universitetinin kitabxançılıq fakültəsini qutarır. Ancaq onun taleyində çox qəribəliklər var. Məsələn, mən səhv eləmirəmsə, filologiya üzrə fəlsəfə doktoru vaxtında elmə namizədi ixtisasını tarix üzrə alıb. Ancaq bu torpağa o qədər bağlı adamdır ki, daha doğrusu bağlıdır, o qədər bağlıdır ki, tarix ona o qədər cəlb eləmir, nəinki folklor. Bu kitabçılıq onu gətirib, onu çıxarır ki, Əliağa Cəfərli gördüyü, yaşadığı günləri qələm almağa başlayır və yazıcı olur. Yazıcı olmamışdan qabaq 2000-ci ildə o jurnalistlərin birliyi üzvü olur. Yazıçılar birliyi 2004-cü ildə olur, mən biləni, bütün taleyinə yaxından bələdir. Yazıları ona görə bizi inandırır ki, orada yaşayıb, o günləri görüb, torpağında yaşayıb. Bütün bunlar isə əlbəttə bizim üçün çox sevindirici haldır. Fəlsəfə üzrə tarixçi olur, ancaq elmlər doktoru folklorşünas olur. Koroğluna necə yazmaq olardı? Koroğlunun oylaqları orada. Dəli Həsən orada. Bütün bunlar, bütün həyat gözünün qabağında, saf sular orada. Elmi axtarışlar, bədii yaradıcılıq, kitabçılıq işi onun bu üç sahədə əvəzsiz fəaliyyəti daim maraq doğurur. Bunların hər biri öz-özlüyündə bəs qədər əzablı, əziyyətli sahədir. O da ola üçü də bir yerdə. Döz görüm ay əzabkeş qələm əhli, necə dözürsən? Elmdə, yaradıcılıq da, kitabçılıq da hər biri iynə ilə gör qazmaq kimi bir şeydir. Bu düşünən beyin dərin hövsələ, analitik düşüncə tələb eləyir. Gərəkdir ki, yuxusuz gecələr şam kimi əriyəsən, dan üzünü təbiətlə birlikdə açasan, yorğun baxışların, yol çəkən gözlərin daim düşüncələr kərvanında qıvrıla. Yəni bu yanından axıb gedən real həyatın rahatlığına göz yumasan. Buna dözmək hər kişinin işi deyil. Yazıcı olmaq üçün nə lazımdır? Yazıcı olmaq, yenə deyirəm, insanın həyata baxışından gəlir, insanın içərisində ki, içində olanları açıb demək üçün, yazmaq üçün, onları bildirmək üçün bir ehtiyac hiss edən zaman əlbəttə yazıçılıq ortaya çıxır. Mən ilk hekayəmi 1967-ci ildə yazmışam. O hələ orta məktəbin 7-ci sinifdə oxuyan vaxtı. O vaxtı o Pioner qəzetində çap olundu hekayə. Sonraki dövrlərdə yenə də yaradıcılıq əlbəttə... Böyük romanların var. Bəli, ondan sonra daha böyük romanlar, hekayələr... Alicənablıq eləməyib deyəsiniz olar, hansı romanların var? Bilirsiniz, romanlarım mənim ən böyük, ilk romanım mənim olubdur, deməli, Puç olmuş arzular romanım olubdur. Ondan sonra Bəlalı Dağlar romanı olubdur. Bir Bəlalı Dağlar romanı 2005-ci ildə Bəlalı Dağlar romanının mən birinci hissəsini yazdım. Və orada yazdım ki, kitabın sonunda yazmışım, birinci kitabın sonu. Aradan xeyli keçəndən sonra ki, artıq vaxt yetişəndə, təxminən 15 il sonra mən kitabın ikinci hissəsini yazdım. Bəlalı Dağlar kitabının ikinci hissəsini və yenə də ikinci kitabın hissəsini yazdım ki, ikinci kitabın sonu. Yəni üçüncü də var. Yəni üçüncü də olacaq. İnşallah ki, əgər ömür... Olar inşallah. Qismət olsa, əlbəttə ki, o dövrlər təxminən 150 illik dövrü əhatə edən bir kitabdır və son illər 30-40 ilin hadisələri də üçüncü kitabda öz əksini tapmalıdır. Sonra isə mənim kitablarım demək olar ki, iri həcmli kitablarımdan biri də Qırğın romanıdır. Qırğın romanı birbaşa Xocalının 3 gününə, Xocalda baş verən hadisələrə, ermənilərin törətdiyi o hadisələrə həsr olunub və onu deməliyəm ki, bunun həm də bir tarixi əsasları var. Mən Xocalıdan çıxan torpağından, elindən, obasından qaçqın düşmüş təqribən 170 nəfərə qədər adamla mən söhbətim olmuşdu və o qeydləri mən götürmüşdüm. Təxminən bir 10 ildən sonra bu qeydlərin üzərində başladım hazır yazmağa
və mənə elə gəlir ki, maraqlı bir roman alındı. Bu həm bədii, həm sənətli bir romandır. Çünki orada hadisələrin hamısını, baş verən hadisələrdə hadisələrin iştirakçılarının hamısı öz adı ilə mən adlandırmışam orada. Şuşa ətrafında qoşunların yerləşdirilməsi, başqa ölkələrdən ermənilərin gətirdiyi muzlu döyüşçülərin, bunların törətdikləri, o cümlədən 366-cı atıcı alayının, Rus alayının Xocalıdakı döyüşlərdə, tək Xocalının yox, Xocalı ətrafında bütün malı bəyli, o birisi digər kəndlərin alınmasında, yandırılıb, məhv olunmasında onların iştirakı, bunların hamısı faktlar əsasında dəqiqliyi ilə hamısı burada kitabda öz əksini tapıb. Deməli, Xan kəndində o dövrdə keçirilən bir müşavirənin ki, Yeltsin o vaxtı müşavirəyə gəlmişdi və orada Azərbaycanın taleyi həll olunan bir anda təsəvvürün ki, o müzakirədə iştirak edənlər ruslar və ermənilər olub. Ayaz Mütəllibov isə qonşu otaqda gözlətdiriblər, onu müzakirəyə də buraxmayıblar. İcazə verməyiblər də. Bəli, icazə verməmişlər. Görün, bax, bizim bəlamız ondadır ki, bizi həqiqətən saya salmayıblar, bizi hesaba qoymayıblar ki, bu xalqla da bir hesablaşmaq lazımdır. Bu kitabdarlıq deyirlər bəzən şərq ədəbiyyatında buna. Bunun əsası qoyulub 11-ci əsrdə Xətib Təbrizi ilə. O deməli Nizamiye mədrəsəsində həm ədəbiyyatdan dərs deyibdir, həm də kitabdarlıq, kitabçılıqla məşğul olub. Yəni onun kitabxanasını formalaşdırıb ki, tələbələr, müəllimlər o kitablara istinad edib, dərslərini təşkil eləsinlər, tədris planlarını tərtib eləsinlər. Sonra bu davam olunub, ən çox Nəsrəddin Tusinin vaxtında Rəbi Rəşid Universiteti təşkil olunub Azərbaycan tarixində, Təbrizdə. Orada da kitabxana lazım olub. Və bu işə rəhbərlik edib Fəzlullah Rəşidəddin, o da Azərbaycanlıdır. Tarixə Təvarix kitabını yazıbdır. Oğuzların tarixini, Frənklərin tarixini, Ərəblərin tarixini yazıbdır. Və kitab sahəsində boşluq yaranıbdır. O boşluğu doldurmaq üçün bizim Xacə Nəsrəddin Tusi 200-dən çox risalə yazıb. O kitabdarlıq işini inkişaf etdiribdir. Sonraki dövrlərdə isə 19-cu əsrdə bu daha da inkişaf eləməyə başladı və bizim baba Əliyağa müəllim həm də Bakı Dövlət Universitetində bu kitabdarlıq, kitabxanaçılıq fakültəsi təhsil verir. Bunun ilk professorlarındandır. Budur, bizdə Zəlimxan Yaqub var, oranı qutarıbdır. Və bu kitabçılıq işini ən müqəddəs iş deyə bilirsiniz, mənbə, isnad. Əliyağa müəllim tez-tez deyir ki, kitablara meyil. Bu nədir? İntellektin müəyyən səviyyəsidir. İnsan yarandığı gündən təkamül prosesi gedir. Ömrünün müəyyən mərhələsində onun hökmən kitablara ehtiyacı duyur. Çünki müvafiq informasiya lazımdır ona dünya haqqında. Allah Teala insanı belə yaradıb ki, o gərək insan özünü dərk eləsin, Allahı dərk eləsin, dünyanı dərk eləsin. Necə olur ki, xarici dövlətlərin adlarını da çəkə bilərəm. Dövlətlərdə kitablar 100 minlərlə, milyonlarla, tirajlarla kitab nəşr olunur. Bizdə isə 50 nüsxə kitab, çap olan kitab illərlə kitab rəflərində qalır. Bəyəm onlarda internet yoxdur, var. Kitabla birbaşa təmasda olmaq, bu tamamilə başqa bir şeydir. Canlı təmasda olmaq, əlbəttə kitabı heç nə... Kitabın yerini verə bilməz. Heç bir internet, heç bir elektron vasitə, heç bir kitabın yerini verə bilməz. İndi inanırsınız ki, çox vaxtlar vaxtilə hər evdə kitabxana olardı. Yadınıza gəlirsə, evlərdə kitabxana olmayan ev yox idi. Hətta bir vaxtı belə bir məsələ də var idi ki, məsələ qoyulsun, məsələn, qızlara cehiz kitabxana hədiyyə edilsin. Bu bilirsin nə vaxtı? 70-ci illərin axırı, 80-ci illərin əvvəllərində belə bir məsələ hədiyyə. Ən gözəl hədiyyə. Çünki bunu Pribaltikada artıq eləmişdilər. Və onu bizdə də təkliflər oldu. Ancaq ki, çox təəssüf ki, bu həyata keçmədi. Amma qab-qaşıqdan, taxta-tuxtan, mebeldən, kitabxana bağışlamaq, kitabxana vermək gəlinə hamısından 1000 dəfə sərfəli olardı yəqin ki. Çünki o savadlı uşaqlar yetirəcək. Bəli. Kitab oxuyacaq və dünya görüşü geniş olacaq. Mən 40 ildir kitab içərisindəyəm. Hansı sahədə ədəbiyyata daha çox maraq göstərdiklərini, bunların hamısını mən çox gözəl oxucu tələbatını, alıcı tələbatını bilirəm. İndiki halda kitaba münasibət, kitabı mütaliə məni demək olar ki, bir kitabçı kimi, bir alim kimi, bir kitabşünas kimi, bir yazıcı kimi tam qane etmir. Və buna yəqin ki, nə isə xalqımız
nəsə bir dönüş eləməlidir, kitaba dönməliyik. Çünki kitabsız cəmiyyətdə baş vermiş bütün bu naqisliklər, Kitabsızlıqdan gəlir. Cəmiyyətdə baş verən bu hadisələr, ailələrdə baş verən hadisələr, qohumlar arasında, el-oba arasında nə qədər çatışmayan xüsusiyyətlərə bunlar hamısı mütaliəsizlikdəndir, oxumamaqdandır. Kitablar belə ki, gərək biz onlara maraq oyadaq. Əliağa müəllim həm bu işlə məşğuldur, həm təbliğatı ilə məşğuldur, həm də onu yaradanlardan biridir. Təsəvvür edirsiniz, kitabxanaçılıqda bizim professorumuz deyir, Azərbaycan tarixi romanlarında avtobioqrafik məzmunlu romanların ilk ən mükəmməl yaradıcısıdır. Hətta bu əsərlərə görə Əliağa müəllimə mən təklif edirəm ki, xalq yazısı adı verilsin. Hamı bu gərgin əməyi duymasa da, hər kəs onu qiymətləndirməsə də, nə yaxşı ki, öz doğman, öz ciyərpəran səni anlayır, başa düşür, gərgin, məşəqqətli əməyini layiqincə dərk edir. Əgər bu belə olmasaydı, övladınız ali dərəcəli dünya çempionu, 6 qat Avropa çempionu, beynəlxalq dərəcəli idman ustası Zaur Cəfərov yazmazdı ki, bütün övladlar kimi mən də həyatda tutduğum mövqeyə, aldığım təhsil və tərbiyəyə görə atama borcluyam. Bütün qazandıqlarımı onun sayəsində əldə etmişəm. Bacılarımın da xoşbəxt və firavan həyat qurmasında, savadlı, ziyalı bir insan kimi yetişməsində də atamın çox böyük rolu olub. Mən atamla fəxr edirəm. Fəxr edirəm ki, mənim bu cür savadlı, ziyalı, dünya görüşlü, alim atam var. Mən fəxr edirəm ki, atam mənsub olduğu elin, obanın ilk elmlər doktoru, ilk akademik, ilk həcc ziyarətində olmuş insanıdır. Mən atama bizim üzərimizdə olan zəhmətinə görə təşəkkür edirəm. Biz də bu təşəkkürə qoşuluruq. Əliağa müəllim, səni sevənlərin, əməyini qiymətləndirənlərin sayı çox olsun. Övladlarından, elindən, günündən, millətindən yarayasan. Necə görürsünüz Zəngəzurun sabahını? Zəngəzurun sabaha deyəndə Zəngəzur öz torpaqlarımızdır. Əlbəttə ki, bizim indi koridor dediyimiz bir vaxt açılacaq. Mən o vaxtı demək olar ki, Şərqi Zəngəzur adı cənab prezidentin dilindən çıxanda o belə bir söz dedi ki, Zəngəzurun şərqi varsa, qərbi də var. Deməli, gec-tez Zəngəzur bir olmalıdır. Şərqi Zəngəzur, qərbi Zəngəzur, qərbi Azərbaycan, şərqi Azərbaycan. Bunlara yəqin ki, tarix özü son nöqtəni qoyacaq. Əlbəttə, xalqımızın qüdrəti ilə, dövlətimizin qüdrəti ilə bunlar hamısı bu söhbətlərə son qoyulacaq və Azərbaycan öz torpaqlarına, qədim, öz ata-baba torpaqlarına sahib olacaq. Və mən inanıram ki, Şərqi Zəngəzurda artıq quruculuq işləri başlayıb, tikinti işləri başlayıb və Şərqi Zəngəzur çox keçməz ki, 3 il, 5 il, 10 ilə bütün dünyaya nümunə kimi göstəriləcək bir güşəyə çevriləcək. Çünki Şərqi Zəngəzurun gözəl, füsunkar təbiəti var, çayları, 2 çay axır bir-birindən aralı. Həkəri Bərgüşat çayı ora böyük bir gözəllik verir. Orada böyük su bəndləri tikilməlidir, su anbarları tikilməlidir. Təsəvvür etsin, nə qədər gözəlliklər, orada təbiətin yaratdığı gözəllikdən əlavə insanlar da oranın gözəlliyinə çox yaxşı fikir verəcəklər və o Zəngəzur Azərbaycanımızın gözəl bir güşəsinə çevriləcək. Mən deyərdim, tək Azərbaycanın yox və əgər bu gedişlə, bu tikinti quruculuq işləri belə gedirsə, dünyanın ən füsunkar yerlərinə çevriləcək.